Şəkər xəstəliyini yemək qaldırır, yoxsa əsəbləşmə? İkisi də qaldırır. Əsəbləşəndə biz stres yaşayırıq. Stres yaşayırıqsa da orqanizm qarşıdan gələn təhlükəyə özünü hazırlayır. Qarşıdan gələn təhlükənin nə olduğu orqanizm üçün maraqlı deyil. Bu kimsə də qışqıra bilər üstünüzə, kimsə küsə bilərsiniz, inciyə bilərsiniz. Fərqi yoxdur da. Orqanizm üçün bu təhlükədir. Həmin təhlükəyə də qarşı neyinir? Orqanizm hazırlaşır. Nə etməlidir? Ya mübarizə aparmalıdır, ya da qaçmalıdır. Bunun üçün nə lazımdır? Enerji lazımdır. Ona görə də glukozanı qanda qaldırır. Və glukoza qanda qalxdıqdan sonra bizim müəyyən bir müddət sonra şəkər xəstəliyi formalaşa bilər. Çünki daima yüksək bir glukoza miqdarı var orqanizmdə. Bununla bunun bəli əlaqəsi var. Əlbəttə ki, yemək də burada öz sözünü deyir. Təsəvvürünüzə gətirirsiniz, əsəbləşirsiniz, onsuz da qalxır glukozanız. Bu tərəfdən də oturursunuz, əsəbinizdə bir belə bütöv tortla sakitləşdirməyə çalışırsınız. Siz təsəvvürünüzə gətirin ki, orqanizmə necə bir atom bombası atırsınız.